Qafqaz Müsəlmanları İdarəsinin Qazılar Şurası Ramazan ayının başlaması ilə əlaqədar fətva verib. Azərbaycan Milli Elmlər Akademiyası Şamaxı Astrofizika Rəsədxanasının hesablamalarına görə Ramazan ayının 1-2 aprel tarixindədir. Ramazan bayramının Şəvvəl ayının 1-i ayın üfüqi ərazimizdə görünməsindən asılı olaraq may ayının 2-sinə təsadüf etməsi gözlənilir. Oruc ibadətinin mühüm əməllərindən biri olan fitrə zəkatının vaxtı Ramazan ayının son günüdür. Qazılar Şurasının qənaətinə görə adam başına 10-15 manat fitrə zəkatının verilməsi məsləhət görülür. Qədir gecələri 19, 21, 23 və 27 apreldə olacaq.